Rus vətəndaşı olan Ermənistanlı aktyor Erməni Pəras mövqeyi ilə seçilən TNT kanalında yayımlanan komediya filmlərində rol alan Ararat Keşyan Azərbaycanın suveren ərazisində həyata keçirilən qanunsız fəaliyyətə maddi yardım ayırıb. sfera.azın oxu.az-a istinad etdiyi məlumata görə, o Azərbaycan Ağdam rayonunun Ballıqaya kəndinin ərazisində uşaq bağçasının yenidən qurulmasının koordinatoru və təşəbbüskarı kimi çıxış edib. Bu məqsəflə biz biri Adın Lahiyəsinin könüllüləri Azərbaycan ərazisində müvəqqəti yerləşən Rusiya sərhməllili kontingentin nəzarəti və köməyi ilə Ballıqaya kəndinə tikinti materialları daşıyıblar. Bu zaman qanlısız fəaliyyəti dayandırmalı olan Rusiya sərhməlliləri yenidən Ermənlərə qarşı sevgilərini nümayiş etdiriblər. Təbii ki, sülhmənlər qanunsuz fəaliyyətə əngəl olmaq əvəzinə növbəti dəfə öz dəstəklərini nümayiş etdiriblər. Belə ki, arara keşyanın göndərdiyi yardımın daşınmasında vəhrə rolunu sülhmənlər oynayıblar. Sülhmənlə fəhlələr öz işlərini o qədər şevq ilə görüb lər ki, hətta separatçılar tikinti materiallarını əlcəklə daşdıqları bir vaxtda onlar buna ehtiaz belə duymayıblar.